atəşlərimizə uğurlar arzulayırıq. Belə ki, ümid edirik ki, bu 90 dəqiqə ərzində meydanda olan bax bu futbolçular bizə gözəl bir futbol nümayiş etdirəcəklər. Bu ümidlə bu oyuna başlayırıq. Rüstəm, sənə də uğurlar, mənə də uğurlar, hər iki komandanın futbolçularına da uğurlar. Arzamız qarşılıqlı da Cəmsəddin Qodov. Bugün diqqət mərkəzində ola biləcək futbolçulardandır. Qəbələnin Topaz Premier Ligasında, Azərbaycan Yüksək Ligasında oyun sayına görə rekordçusu ilə Qarabağla görüşdə biz Şəmsəddinə hər ikimiz siz də hörmətli tamaşaçılar onun canlı şahidi olduğunuz ki, Dodo start heyətində meydançaya çıxdı və 113-cü qarşılaşmasını keçirdi. Qırdo kapitan sarğısını qoluna keçirib, Azərbaycan tərəfdə isə kapitan sarğısı ilə klubun və Azərbaycanın gənc futbolçuları bu mövsüm çox gözəl futbol nümayiş etdirəcəklər və müxtəlif yığma komandalarımıza dəvət alacaqlar. Maç artıq başlayır. Dodo haqqında biz danışdıq. Keçən oyunda o qədər də yaxşı oynamadı. Görək bu oyunda Dodo nə ilə yadda qalacaq. Beləliklə, Dodo komandasının qapısı isə ekranlarımızın sağında olacaq. Komandanın geyindiyi formanın rəngi isə mavi ağ hazırlıq verir və yenidən hər iki komanda tam heyətlə mübarizəni bu oyunda davam edəcək. Oyunda 14-cü dəqiqə gedir. Qəbələ indi hücumda da sağ cinahdan hücum təşkil olunur. Arif Daşdəbirovun ötürməsi dəqiq olur. Qapıya zərbə Sinyon. Çox təhlükəli bir vəziyyət yarandı. Samir Sərgərov indi topa çatsaydı artıq bir toxunuşla topu qapıdan keçirmiş olardı. Amma sürətli yetmədi və yaxud da bu topu gözləmirdi. Necə düşünürsən? 14-cü dəqiqədə artıq ilk yarım qol vəziyyəti Qəbələnin yaratdığını demək olar. Əlbəttə daha imam oynamaq olardı bu episodda. Zinyov zərbə idi, yarı ötürmə, yarı zərbə idi qapı qarşısında göndərdi topu. Amma Samir Zərgərov bu dəqiqələrdə Asif Məmmədovla cinahlarını dəyişir. Ümumiyyətlə, keçən mövsümlə müqayisədə Rüstəm Azalın məhz hücum xətti mənə gəlir ki, bu mövsüm çox böyük problemlər yaşayacaq. Bu qədər də bir qədər sonra gözəl bir zərbə Zinyovdan gəlir, qapçına Maşko topu qaytarır. Amma hücum davam edəcək. Daha bir zərbə olacaqmı? Dododan gəlir bu zərbə. Top qapıdan aralı keçir. Qazalın qalkibiri. Bir daha bu hücumu izləyək. Dodo zərbə Maşko geri qaytardı. Topu Dodo Seyitnotda zərbə vurdu. Çünki qərar qəbul etmək üçün vaxtı yoxdur. Orada dərhal qapıya zərbə endirmək lazım idi. Amma çox çətin idi əlbəttə o nöqtədə qapıya düşmək. Amma Zinyovun zərbəsi çox. Qatarın qarşısında İrfan Abbasov var, o sol ayağına topu attı, zərbə indirdi, bloklaşdırdılar. Takım Novruzov növbəti zərbəsi təhlükəli idi, amma top qapının üstündən keçir. Çox yadda qalan zərbə alındı. Azar ilk cəhdidir bu. Bəli, ilk cəhdidir və buna qədər əgər nəzərə alsaq ki, Azalın bir təhlükəli və yadda qalan hücumu da var idi, amma orada müdafiəçilər yaxşı oynadılar. Azalın futbolçuda topa çatmağa mani oldular. Amma bu iki hücum mənə gəlir ki, artıq həm Qəbələ ilə gözəl bir zərbə mövqeyinə çıxardı Aleksey Qayb. Bu da təbii ki, futbolçunun təcrübəsindən, onun ustalığından xəbər verir. Aleksey Qayb Avropa kuboklarını qazanmış bir futbolçudur. İndi Dodonun ötürməsi cərmə meydançasında qapıya zərbə. Top qapıdan aralı keçir. Möcüzəvi şəkildə mən deyirəm top qapıdan keçmədi. Dodonun ötürməsi aşağı döndürəydi, amma xətt hakimi Elman Musayev ağızda çatdı. Qarşısında İrfan Abbasov var. Tərlan Xəlilov sol ayaq ilə cərimə meydançasına ötürmə cəhdi. İki dəfə, üçüncü cəhdi ötürmə verir. Bu səhvdən çox təhlükəlidir. Və Dmitri Bizantyosunu qəbələnir. Real qoldan xilas edir oyunun 41-ci dəqiqəsində Azal. Bu maçda hələ ki, bu qədər qola yaxın olmamışdı. Çox gözəl, mən deyərdim, əla hücum uydu. Solcunatan Tərlan Xəlilov iki dəfə pauza verdi. Uzaq yüzdə Murat Səttanlığını tapdı, amma Dmitri Bizantyosunu ustalığını göstərdi. Tərlan Əhmədovun reaksiyasını görürük və bir məqamı da qeydim üstdən. Biz bir qədər əvvəl danışıq. Yaxud Sandır Zərgərova gəlinizliyə topu qəbul edir. Gərmə meydançasında yıxılır və 11 metrlik gərmə zərbəsi təyin olunur. Xeyr, deyə bilərik ki, birinci hissədə qol vurula bilər. Rahil Məlikov da sarı vərəqə cəzalandırıldı. Azalı futbolçularına etirazı var. Faricov bildirdi ki, itələmisən rəqibini. Rahil bildirdi. Rahil Məlikovun sarı vərəqəsi fallarınıza gəldi. Təşərinə baxaq bu episodda. İtələmə. Göz önündəydi, amma burada məqamdan ibarət ki, qayda pozuntusu cərmə meydançasından kənardaydı, yoxsa içərdə idi. Samir Zərgərov cərmə meydançasının daxilində yerə düşdü. Zənci ağıma topu qəbul edərkən Qəbələ futbolçusu Zamir Zərgərov daxilində idi. Bu isə 11 metr. Ümid edək ki, ona hər iki komandanın üzvlərindən bu epizodla bağlı fikirlərini öyrənə bilərik. Aleksey Qayadır. Aleksey Qay topu qoydu 11 metrliyin nöqtəyə. Bir neçə adıma geriyə atdı.
fit geldi. Gay fikirleşir. Kapıda Namaşko. Gay Namaşko'ya karşı Gay yakınlaşır. Zerbe indirir ve götürülme zerbeyle. Hesap açır. Oyunun 45. dengesinde birinci sayı alınmış dengede. Alexey Gay Azal karşısında kepene hesaplara geçirir. 0-1. Konaklar öndedir. Öyle bir zerbe indirdi ki çok soğukkanlı bir şekilde bunu etti ki kapçı mən elə düşünürəm ki topun hansı küncə getdiyini bilsəydi belə bu topu qaytarmaq çok çətin olacaqdı. Əslində elə küncü də düz tapmışdı belə. Belə zərbələri qarşısını almaq olduqca çətin olur. Futbolçular hal-hazırda Cavid Hüseynovun formasını nümayiş etdirilir azarkeşlərə. Kariyerasında ve mən hətta deyərdim ki həyatında çok çətin anlar yaşayır Cavid Hüseynov ve təbii ki komanda yoldaşları bunu çok güzel anlayırlar ve bu cür şekilde ona destek olmaya çalışırlar. Gayın golünün tekrarını gördü. Bu da həmin an. Demeleri azarkeşler de. Açık aşkar. Burada qayda pozulmuştu. Topa çatmırdı Azal'ın futbolcusu ve indi cərmə zərbəsini yerine getirecek Qəbələ. Topun arkasında Asif Məmmədov. Asif Məmmədov da ötürməsini edir. Qapıya zərbə ve hesab ver. Arta bilərdi. Qəbələ ikinci qoluna çok yakın oldu. Yerdə Alexey Qay. Diqqət mərkəzində idi mi? Təkrarını izləyə çox təhlükəli. Zərbə uzaq küncə başlar. Bəli, Qay zərbə indirən futbolçu. Öndədir yeri gəlmişkən qeyd edək ki, birinci tur qonaq komandalar üçün bir o qədər uğurlu olmadı. Amma görülür ikinci tur bu mənada səfərdə oynayan kollektivlər üçün uğurlu ola bilər. Qapıya zərbə indirilir və ikinci top Azalın qapısından keçir. Çox gözəl zərbə Alexey Antonovda cəmsətdim. Bir anda Azalın müdafiəçilər sağ edirlər. Cərmə bend açısından ötürməsi və Alexey Antonov Azərbaycan çempionatlarının tarixində Qəbələnin heyətində ilk qolunu vurur oyunun 76. dəqiqəsində. Bu arada Tan Novruzov sarı vərəqə ilə cəzalanır. Ola bilər ki, hakimə mübahisə etdiyi üçün və yaxud da hər hansı bir iradını kəskin şəkildə bildirdiyi üçün zənnimcə məhz buna görə də o cəzalandı. Tan Novruzov Azalın heyətində sarı vərəqə görən 3-cü futbolçu oldu. Antonovun qolunu gəlin bir daha izləyək. Gözəl kombinasiya, gözəl ötürmələr. Bax bu ekranımızda gördüğümüz bak bu hərəkətinə görə Tam Novruzov cəzalandı. Alexey Qaya qarşı çox kobud bir şəkildə qaydanı pozmuşdu. Amma hakim Fariz Yusufov topun Qəbələ futbolçularında qaldığını gördüyündən oyunu saxlamadı və düz deyildi. Oyunu davam elədi və